Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə kimsəsiz uşaqlar üçün bayram şənliyi təşkil olunub. ŞOTV-nin məlumatına görə tədbirdə əməkdar artist Ədalət Şükürov, müğənnilər Gülay Zeynallı və Ayaz Qasımov yer alıblar. Onlar Leyla Əliyeva ilə birlikdə çəkdikləri fotoları izləyiciləri ilə bölüşüblər. Şənlik 1 iyun uşaqların beynəlxalq müdafiəsi gününə həsr edilib. Orxan Şirinli, ŞOTV.